Bugün Beyləqan rayon mərkəzi xəstəxanasının doğum şöbəsində ölüm hadisəsi baş verib. RTV az xəbərə istinadən xəbər verir ki, səhər saatlarında icra olunan doğuşdan sonra ana qanaxma səbəbindən dünyasını dəyişib, körpə isə sağdır. Mərhumun yaxınlarından verdiyi məlumata görə bu ananın 4-cü hamiləliyi olub. Yeni doğulan körpədən əlavə ailənin 3 az yaşlı övladı daha var. Xatırladaq ki, ana bugün dəfn olunub.